أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد الله عز وجل نن إذني له إمام رحمه الله شرح السنة أضل أجداه رسالة سنة ما Və İmam növbətə bənddə buyurur ki: "Varida bi qada illah." Allahın qədərinə, qadasına rıza göstərmək. Qəza və qədərə iman nədir? İmanın altı rüknündən biridir. Kim bunu inkar edərsə kafirdir. Bu Allah həzə və cəllənin hər şeyi əzəldən bəri hər şeyi bir qədərlə, bir ölçü ilə təqdir etməsi, istədiyi şəkildə yaratması və onu lövh-u məhfuzda yazmasıdır. Qədərə imanın səhih olması üçün 4 şeycəm olmalıdır. Qədərə imanın səhih olması üçün neçə 4 şərt cəm olmalıdır. Yəni bir kəs bu 4 şərti, 4 şeyi cəm etmədikcə qədərə inanmış sayılmaz və müsəlman ola bilməz. Bunlar hansılardır? 1-ci Allah həz və cəllə əzəli elmi ilə məxluqat mövcud olmamışdan qabaq hər şeyi bilirdi. Allahın ilminin başlanğıcı və sonu yoxdur. O hər şeyi olmamışdan qabaq bilirdi. Bu 1. 2. Allah hər şeyi mövcud olmamışdan qabaq, məxluqatı yaratmazdan qabaq lövh-i mehfuzda yazıb. Allah bildiyi hər şeyi məxluqatı yaratmazdan qabaq hər şeyi olmuş və qiyamətə qədər olacaq hər şeyi lövh-i mehfuzda yazıb. Ma asaba min musibatin fil ardhi wala fi anfusikum illa fi kitabim min qabla an nabraha in zalika ala llahi yaseer Allahu azza va jalla buyurdu ki yeruzunda baş verən və sizin başınıza gələn elə bir musibət yoxdur ki biz onu yaratmamışdan əvvəl o yazıda müəyyən edilmiş olmasın yani löv-i mehfuzda o yazılmış olmasın Şübhəsiz ki bu Allah üçün çox asandır. Yenə İmam Tirmizi'nin rivayet etdiyi hədisdə, məşhur hədisdə Allah Rəsulullah sallallahu əleyhi və səlləm İbn Abbas radiyallahu anhu-ya vasiyetə ed nəsiət edərkən buyurur ki: Ya gulamu inni uallimuka bi kelimatin. Ey oğul, mən sənə bir neçə kəlmə öyrədəcəm. İhfazullah yahfizuka. Allahı qoru ki, Allah da səni qorusun. Ihfazullah tajidhu tujahaka. Allahı qoru ki, onu qarşında tapasan. Yəni Allahı qoru nə deməkdir? Allah həzə və cəllanın hududlarını qoru, əmr və qadağalarını qoru ki, haramlarına, vaciblərinə riayət et ki, Allah də səni qorusun. Allah də səni qorusunda məqsəd nədir? Qəs nədir? Allah həzə vəcə ilə dünyada səni fitnədən, fəsaddan, müsibətdən, yolunu azmaqdan, sapmaqdan qorusun və axirətdə də cəhənnəm odundan qorusun. Yəni bu hədis ona dalalət edir ki, insanların sapmasının, yolunu azmasının, mürtəd olmasının, təst edindən dönməsinin, bir mövzuda bir əqidəyə gələ bilməməsinin səbəbi səbəblərindən biri nədir? Allah azze ve celle'nin hududlarını qorumaması. Allah azze ve celle'nin əmr və qadağalarına riayət etməməsi. Yəni bu səbəblərindən biridir. İza sa'alta fas'alillah. Bir şey istədiyin zaman Allahdan istə. Feza isti'anta faste'in billah. Yardım istədiyin zaman yalnız Allahdan yardım istə. Va'lem enel ümmetə لو اجتمعت على أن ينفعك بشيء لَمْ يَنْفَعُكَ اِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللّٰهُ لَكَ Bil ki, eğer bütün ümmet, bütün insanlar sana fayda vermek için bir araya cam olsalar, bir araya toplansalar, Allah'ın senin için yazdığından artık, yazdığından başka hiçbir fayda verebilmezler. وَلَوْ اِجْتَمَعُوا عَلَىٰ اَنْ يَدُرُّكَ بِشَيْءٍ لَمْ يَدُرُّكَ اِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللّٰهُ عَلَيْكَ Bil ki bütün insanlar sənə zərər vermək üçün bir araya gəlməsələr, bir araya toplansalar, Allahu Ze ve Celle'nin sənin üçün yazdığından artıq heç bir zərər verə bilməzlər. Rufiatul aqlam ve caffatu suhuf. Qələmlər qaldırılmış və səhifələr qurmuşdur. Yəni bu imanın şərtlərindən ikincisi nədir? Allah bildiyi hər şeyi qiyamətə qədər olacaq hər şeyi levh-i mehfuzda yazmışdır. Allah hər şeyi bilir. Bir Allah bildiyi hər şeyi yazmışdır ki. 3. Baş verən hər şeyin Allah azze vəcəllərin təqdiri ilə, onun iradəsi ilə, onun istəyi altında baş verməsinə, onun izni və istəyi olmadan heç nəyin baş verməməsinə iman gətirmək. Yəni küfr, iman, itayət, isyan, xeyr, şər hər şey Allah azze vəcəllərin iradəsi ilə baş verir. Onun izni olmadan heç bir şey baş verməz. Onun mülkündən kənarda heç nə baş verə bilməz. Allahın istəməsi məşiyyəti iki növdür. Birinci nədir? Allah bir şeyin olmasını istəyir, o da olur. Yəni Allah onu sevir və o olur. Məsələn, iman, xeyir, itaat. Allah qullarının iman etməsini istəyir və bu baş verir. Bu onun hikmətidir. İkinci Allah bir şeyi sevmiş istəmir, onu kərik görür, ancaq onu təqdir edir. Onu iradə edir, o Allahın iradəsi ilə baş verir. Məsələn, istıx sorəsində Allah həzəvəcə ilə bəzi şeyləri sadalayır. Buyurur ki, yer üzündə təkəbbürlüklə qəzəb dolaşma, zinaya yaxınlaşma, Allahın haram etdiyi canı öldürmə. Sonra buyurur ki, bütün bu sayılan şeylər Rəbbin qatında pis kərhəcərlərdir. Yəni bunlar hamısı kərhəcərlərdir. Allah bu işləri sevmir. Amma yenə bunlar nədir? Allah həz və cəllənin iradəsi ilə, onun təqdiri ilə baş verir. Yəni İmam Buxari və Müslimin rəvayət etdiyi hədisdə Allah Rəsul sallallahu əleyhi və səlləm buyurur ki, kişi və qadın qulun zina etməsindən Allaha daha, daha ağır, daha qəzəblı bir əməl yoxdur. Ancaq onun olmasını Allah təqdir edir. Bu bu da nədir? Mübtəla ilə imtahandır. Allah mömin qolunun başına müsibət gəlməsini sevmir, amma imtihan onun üçün təqdir edir. İmtihanı nədir? Mömin qolu üçün təqdir edir. Allah həz və cəələ buyurur ki: "Və mə təşəəun illə an yəşəə Allah. Siz Allah istəmədikcə siz istəyə bilməzsiniz. Allah bir şeyi istəmədikcə onu siz istəməsiniz. İnnəllaha kən alimən həkim." Həqiqətən Allah Alimdir, Həkimdir. Bu 3. Nədir? 3-cü hər şey, hər bir şey baş verən hər şey Allah azze və cəllin iradəsi ilə, onun təqdiri ilə baş verir. Onun mülkündən kənarda, onun iradəsindən, onun təqdirindən kənarda heç bir şey baş verə bilməz. 4-cü Allah azze və cəllə hər şeyin yaradıcısıdır. Allah qullarını və onların feillərini yaratmışdır. Xeyr əməllərin də şər əməllərin də yaradıcısı Allah həzzə və cəllədir. Necə ki Zümer surəsində Allah həzzə və cəllə buyurur ki: "Allahu xaliqu kulli şeyin və huva ala kulli şey'in vekil." Allah hər şeyin xaliqidir, hər şeyin yaradıcısıdır və a, hər şeye vəkildir. Yəni Allah həzzə və cəllə Yasin surəsində buyurur ki: "Və huva xaliqul alim." O yaradandır, alimdir. Yenə Allahu Teala Safs surəsində buyurur ki: "Vallahu xalaqaqukum və ma ta'malun." Allah sizi və sizin əməllərinizi xalq etdi. Sizi də sizin əməllərinizi də Allah xalq etdi. Yəni Allah məxluqları yaratmazdan qabaq onların feillərini yaratmışdır. Kim bunlardan birini inkar edərsə, müsəlman deyildir. Ona görə də Hanbali məzhebinin məşhur imamı Harb ibn İsmail el-Kermani Kitabu Sunn adlı əsərində bu barədə zikr edir. Bu barədə danışır. Yəni bu kitab həqiqətən Harb ibn İsmail el-Kermani'nin Kitabu Sunnə əsəri əqidə məsələsində çox mükəmməl bir kitaptır. Mən hətta Şərhu Sunnədən, Şərhu Sunnəni keçməzdən qabaq düşünürdüm ki, bəlkə bununla Şərh Harb ibn el-Kermani'nin kitabı ilə kitab-ı sünnə ilə başlayım. Yəni qədər yenə də Allah, Allahu əlam, Allahın təqdiridir. Çox mükəmməl bir kitabdır. Orda bu kitab da Şərhu Sünnə kimi ona bənzər bir kitabdır. Əhlüs sünnənin əqidəsini bənd-bənd, maddə-maddə zik edir. İmam orada buyurur ki: "Və qədəru, xeyruhu, və şərruhu, və qaliluhu, və kəsīruhu, və zahiruhu, və batinuhu, və hulvuhu" وَمَا مَرُوحُهُ وَمَحْبُوبُهُ وَمَكْرُوهُهُ وَحَسَنُهُ وَسَيِّئُهُ وَأَوَّلُهُ وَآخِرُهُ مِنْ اللَّهِ تَبَارَكَ وَتَعَالَى قَدَرِهِ الْخَيْرِ شَرِّ حَظِّ خَوْفِ ظَاهِرِ بَاطِنِ شِرِّ نِ أُجُسِ سِوِلَنِ كَرِهُلَنِ مَكْرُوه يَنِ سِوِلْمَيَنِ يَخْشِسِ پِسِ أَوَّلِ وَآخِرِهِ Allah azza ve celle'den olandır. Allah azza ve celle'nin qədəridir. Allah'tandır. Ve qada'un qadahullahu ala ibadihi. Allah'ın qullar üzərində olan qədər, qəzasıdır. Ve qadaron qaddarahullahu alehim. Allah onu qullar üzərində təqdir etmişdir. La ya'du ahadun minhum meşiyyetullah. Heç kəs Allah'ın məşiyyətini geri çevirə, onun qədərini, onun istəyini qeyrit geri çevirə bilməz. ولا يجاوز قداه هيش كستونون غازاسنا جازاسون غادرنين والزنا سرقه والسرقه والشرب الخمر وقتل النفس واكل المال الحرام والشرك بالله والذنوب والمعاصي كلها بقضاء وقدر من الله زنا اوغورلوك اا خمر qətl, insan öldürmək, haram olan malı yemək, Allah'a şirk qoşmaq, günahlar, məs məsiyyətlər hamısı Allah azze və cəllərin qədəridir. Allah azze və cəllərin təqdiridir. Min geyr en yekuna li ahadin min el xalq e alallahu hucjatun. Məxluqlarından, yaradılmışlardan heç kəsin Allah üzərində heç bir hüccəti, heç bir bəhanəsi yoxdur. Bəlil la hucjatul baliqatu ala xalqih aksini Allahın hüccəti qullar üzərində tamdır, kəsindir. Necə ki Allah həzə vəcəylə buyurur ki: "Lə yesəlu ammə yəfəlū və hum yüsəlūn." O etdiklərindən, Allah etdiklərindən soruşulmaz, ancaq o soruşandır. Allah qullarından hesab sorandır. Allahdan isə hesab sorulmaz. Və ilmullahu mādīn. V ilmullahu mādīn fi xalqı fi xalqihī biməşiyatin minhu. Allahın kulları üzerindeki ilmi, yarattıkları hakkındaki ilmi qədimdir. Əvvəlcədən qullu yarattıqları haqqında ilmi vardır. Qada aləmin İblisə və min qeyrihimi mennə asahu min ladun an usiya Rabbunə tebāraka və təala. İlə an təkumə's-sā'at. Allah İblisin ona asi olacağına və digərlərinin İblisin və digərlərinin ona asi olacağına və qiyamətə qədər də asi olacaqların, Allah'a asi olacaqlarını bilirdi. وخلقهم لها باونلاد ابو نونشن جارت مشتر. وعلم التاء من اهل الطاعة إطاعة اهل النندة الله عز وجل بليده. وخلقهم لها باونلاد ابو نونشن ومن زعم ان الله تبارك وتعالى شاء لعباده الذين عصاه خيرا والتاعته وان العباد شاءوا لانفسهم شر والمعصية فعملوا على مشييتهم vad zəəma an el məşiyət el ibad ağlab min məşiyət el lah tebarək və təala kim iddia edərsə ki allah asi qullarından yalnız itaət xeyir isləyir asilikləri şəri asilikləri qullar öz iradələri ilə öz məşiyətləri ilə edirlər və insanlar yəni asi qullar asilikləri öz istəkləri ilə edirlər allahın buna heç bir qarşılığı yoxdur bu allahın təqdiri deyil deyil O adam zannedir ki, o adam iddia edir ki, qulların it is iradəsi, istəyi Allahın iradəsindən daha qalıbdir, daha üstündür. Fe ay iftira'n ala Allah aksara min haza. Allah azze ve celleyə qarşı bundan daha böyük iftira nə ola bilər? Ve men zəma en zinah leysa biqadarin. Kim iddia edərsə ki, kim deyərsə ki, zina Allahın qədəri deyil, Allahın təqdiri deyil, qil elaho ona deyilir. Ara ayte hazal mar'at allati hamalat minaz zina. Bu qadını görmürsənmi? Görürsənmi ki bu qadını hansı gizli zinadan hamilə qalıb. Vaja'at Və bi waladin. V Və sonra övlad dünyaya gətirdi. Hal sha Allah en yuqlaqa hazal walad. Onun ıı, bu övladın doğulmasını Allah təqdir etmədi mi? Allah istəmədi mi? Wa hal ma'da hazha fi sabiq ilmuhu? Bu onun əvvəlcədən olan, Allahın əvvəlcədən olan elmi ilə deyilmi? Fa in qala laq faqad zama 'anna ma'a Allah khaliqan. Əgər desək ki, xeyr, övladın dünən zına zini Allahın təqdiri deyil, övlad da Allahın təqdiri ilə dünyaya gəlməyib, onda o adam iddia edir ki, Allahdan başqa bir yaradan var, Allahdan başqa bir xalq edən var. Wa haza qawlu yudari'u'sh-şirk, belə o şirk. Bu isə şirklə bənzər bir sözdür, əksinə bu elə şirkin özüdür. ومن زعم أن السرقة وَالشُّرِبَ الخمر وأكل المال الحرام ليس بقداع وقدر من الله، كم إدية دارسة شيء؟ أغر لوك، إتشكيت ماشي، حرام الله عز وجل لرنجة داري لديل، الله فقد زعم أن هذا الإنسان قادر على أن يأكل رزق غيره، وإدية ديرش الله هامينشاس كاس قول. Allahdan qeyrisinin ruzisini yeməyə qadirdir. Ona ruzi yetirən bir adam oğurluqla və yaxud haram içki içir, oğurluqla mal yeyir, başqasının malını yeyir və desə ki, bu Allahın təqdiri deyil, Allahın iradəsi ilə deyil, deməli ona bu ruzunu yetirən başqasıdır, Allahdan qeyrisidir. Wa hazal qawlu yudaru qawlu al-majusiyyeti wa nisraniyyeti. Bu məcusilərin və nəsranların sözünə bənzər bir sözdür bel akala rizqahu wa qada Allah lahu wa ya'kul min wajhi alladhi akalahu aksina onun ruzisi də yediği yəni haram olsa belə, haramdan qazansa belə o Allah həzə vəcəllən təqdir etdiyi, Allahın gətirdiyi rızqdır. Wa man za'ama anna qatala nafs laysa biqadarin min Allah azza va jalla. Kim iddia edərsə ki, insan öldürmək Allah həzə vəcəllərin qədəri ilə deyil, Allahın təqdiri ilə deyil Faqat zəamə anə məqtul matə bəğayr əcəli. Və idədir ki məqtul öldürülən kəs başqa əcəllə öldürülür, başqasının əcəli ilə öldürülür. Yəni o öz əcəli ilə ölməyib, Allah onun əcəlini yazmayıb, başqa birisi onun əcəlini yazıb. Fa ayy küfrin billahi və odəh min haza? Allahə qarşı bundan daha açıq bir küfr hansıdır? Bəzəlikə küllə biqədain min Allah və qədərin. Əksinə bunların hamısı Allahın qəzası və qədəridir. Va kulli zaliki bi məşiyyətihi fi xalqih. Bu bütün bunlar Allahın qulları üzərində olan istəyidir, təqdiridir. Va tədbiru fihim onlar üçün tədbir etməsidir. Yəni müəllif buyurdu ki, qədərə rıza etmək. Bu 4 dənə şeyi bildiniz. Düzdür mü? Yadınızda qaldı da bu 4 dənə şey. Ki bu insan buna iman gətirməyincə, bu 4 şeyi təsdiq etməyincə qədər iman gətirmiş sayılmaz. Hansılardır? 1. Allah hər şeyi bilir. 2. Allah bildiyi hər şeyi löv məhfuzda yazıb. 3. Hər şey Allahın qədəri ilə baş verir, Allahın istəyi ilə baş verir, Allahın iradəsi altında baş verir. 4. Allah hər şeyin xaliqidir. Qullarının da qulların etdiyi əməlləri də, feilləri də istər yaxşı əməl, istər pis əməl olsun, fərqi yoxdur. Allah həzə vəcələ təqdir edib. Sonra müəllif buyurdu ki, qədərə rıza etmək, razı olmaq. Bəs Allahın təqdirinə rıza vacibdirmi? Sələf bunda ixtilaf edib. İbn Həcər, rahimehullah, İmam Qurtubi bunu vacib olmasını qeyd edir. Ancaq İbn Teymiyə, rahimehullah, ona verilən suala cavab olaraq buyurur ki, sual verən buyurur ki, əgər günahlar Allahın qədərindən kənarda olarsa, bu təvhidə zidd birincədir. Əgər müsibətlər və bəlalar Allahın qədəri ilə olursa, onu sevməmək, onu kərik görmək Allahın qədərinə buğz etmək mənasına gəlirmi? Yəni İbn Teymiyəyə verilən sualdır. Suallı başa düşdüz də. Deyil, sual verilə ki, əgər günahlar Allahın qədərindən kənarda olursa, ki, bu inanc nədir? Təvhid əzildir. Belə bir şey ola bilməz ki, günahlar Allahın qədərindən kənarda olsun. Və yaxud müsibətlər, möminin qolunun başına gələn müsibətlər Allahın kənarından qədərindən kənarda olsun. Əgər müsibətlər və bəlalar Allahın qədəri ilə olursa, onu sevməmək, onu kərih görmək Allahın qədərinə buğz etmək mənasına gəlirmi? Ebni Teymiye rahimahullah cavab verərək buyurur ki, nə kitabda, nə də sünnətdə qulların feillərindən etdikləri əməllər dolayısı ilə başına gələnlərdən və ya başına gələn hər hansı bir müsibətdən razı olmasını vacibliyi haqqında heç bir heç bir dəlil yoxdur. Yəni sənin etdiyin günahlar səbəbindən başına gələn bir müsibətdən razı olmalısan Vəqtid Allah həzə vəcəllər sənin üçün təqdir etdiyi, başınə gələn bir bəladan, bir müsibətdən razı olmalısan deyə heç bir dəlil yoxdur. Ancaq qulların Allahın əmr etdiklərinə razı olmaları vacibdir. Əmr etdiklərinə razı olmaları vacibdir. Necə ki Allah həzə vəcəlləninə soraəsində <laughs> buyurur ki: "Fələ rabbika la yu'minun hatta yuhaakimuka fima şəcərə beynehum" Süməla yecidü fi anfusihim harajan mimma qadaita ve'sallimu taslime. Sənə Rəbbini and olsun ki, onlar aralarında baş verən ixtilaflarda səni hakim təyin etməyincə və sənin əmrlərinə, sənin hökmlərinə razı olmayınca, tam təslim olmayınca, qəlbləri riza göstərməyincə iman etmiş olmazlar. Niyə nə də Allah həzə və cəle buyur ki, və lov ennahum radu ma ataahumullah وَرَسُولُهُ وَقَالُوا حَسْبُنَا اللَّهُ وَنِعْمَ الْوَكِيلُ وَرَسُولُهُ إِنَّا إِلَى اللَّهِ رَاغِبُونَ كəş onlar Allahın və onun elçisinin onlara vədini razı qalıb. Allah bizə yetər. Allah da bizə öz lütfündən verəcək, onun elçisi də. Həqiqətən də biz Allaha rəğbət bəsləyirik deyərdilər. Yenə sahih belə də Səyyidü'l-Əmam müslimin hədisində Allah Rəsul sallallahu əleyhi və səlləm buyurur ki: ərəb bolara qallahdan din olaraq islamdan və peyğəmbər olaraq mühamməd sallallahu əleyhi və səlləmə razı olan imanın dadını almışdır. Və davam edərək ibn taymiyyə rəhiməhullah buyurur ki, ki müsbətlərə qarşı səbir etmək vacibdir. Müsbətlərə qarşı səbir etmək vacibdir. Ancaq rıza göstərmək isə nədir? məşrudur, müstəhəbdir. Rıza göstərmək daha əvla, daha gözəl, amma vacib deyil. Bacı balalar nədir? Səbr etməkdir. İmam Berbehəri rahimlə Allah növbəti bənddə buyurur ki: "Vel imanu bi'enne ar-rajula iza marida ajrahu Allah al-amr de." İman etmək ki, bir qul xəstələndiyi zaman onun xəstəliyinin xəstəliyinə görə Allah həzə vəcəllə ona əcr verir. Allah həzə vəcəllə mömin qulunun əcrini əsla zəytməz. Allah mömin qulunu təmizləmək üçün, günahlardan arındırmaq üçün onu bəlalarla, xəstəliklərlə mübtəla edir. Və bununla da onun günahlarını silir ya da əcrini artırır. Allah həzə vəcə ilə bir quluna cənnətdə uca bir dərəcə yazır. Ancaq qul öz əməlləri ilə bu dərəcələrə çata bilmir. Allah o qulunu xəstəlik, müsibətlərlə mübtəla edir, yəni xəstəliklərlə, müsibətlərlə mübtəla edir ki, qul ona yazdığı dərəcələrə çatсын. Əvvəlcədən Allah həzə vəcəllə bir quluna cənnətdə oca bir dərəcə yazır. Ancaq məlumdur ki, mütləqdir ki qul öz əməlləri ilə ona çata bilməz. Və Allah həzə vəcəllə bir qulunun özü ilə günahsız olaraq qarşılaşmasını istəyir. Və qul öz əməlləri ilə günahlarının silinməsinə nail ola bilmir. Ona gücü çatmır. Nə edir Allah həzə vəcəllə ona müsibətlərlə, bəlalarla, ə, müsibətlərə, bəlalara məbtəla edir ki, onun günahlarını silsin və Allah rəzəvəlləhün hüzuruna günahsız olaraq gəlsin. Necə ki İmam Müslimin rivayet etdiyi hədisdə Allah Rəsul sallallahu əleyhi və səlləm buyurdu ki: Acaben li'mril mu'mineh, inna amrahu kulluhu lehu kheyrun. Mən möminin halına təəccüb edirəm. Bütün işlər, onun başına gələn bütün işlər onun üçün nədir, xeyirdir. Və lis zalika li ahadin illa lil mu'min. Bu isə yalnız mömin üçün xassdır, digərlə xass deyil. In asabatu sharra sarra'u shukra fa kana khayran lahu. Əgər başına bir xeyir gəlsə şükr edər, bu onun üçün xeyirlidir. V in asabatu darra'u sabra fa kana khayran lahu. Əgər başına bir müsibət gəlsə, bir zərər gəlsə səbir edər, bu da onun üçün nədir? Xeyirlidir buna görə də nə etməliyik? Başımıza gələn hər bir xeyirdə bunun Allah hözrəvcəllən bizə olan neməti olduğunu xatırlayaraq şükr etməliyik. Bunu özümüzün qazancı kimi yox, Allah hözrəvcəllə neməti olduğunu xatırlamalıyıq. Başımıza gələn hər bir z müsibətdə, zərərdə isə nə edəcəyik? Səbir edəcəyik. Ki bu Allah hözrəvcəllə təqdiridir və Allah hözrəvcəllə bununla bizi imtahan edir və bizim üçün bunun üçün nə istəyir? Bizim üçün bunda bir xeyir istəyir. والنصر إمام بار بهر رحمه الله بوريكي، واعلم أنه لا يدخل أحد أحد الجنة إلا برحمة الله، بلش الله رحمته الله، هيش جنة دخل الله بالمس، ولا يعذب الله أحدا إلا بقدر ذنوبه، ولو عزب أهل السماوات والأرض، براهم وفاجرهم، عذبهم غير ظالم لهم. Allah hər kəsə yalnız günahlarına görə əzab verir və günahları miqdarında əzab verir. Əgər Allah səmaların əhline və yerlərin əhline, yaxşısına və facirinə əzab edərsə, onlara zülm etmədən əzab etmiş sayılır. Əzab edərsə nə olur? Onlara zülm etməz. Lə yucuz. Lə yucuz an yuqala lillahi azza ve celle innhu zalim. V innamə يزلم من يأخذ ما ليس له والله له خلق والأمر وخلق خلقه والدار دره لا يسأل عما يفعل وهم يسألون ولا يقال لما وكيف ولا يدخل أحد بين الله وبين خلقه أبو مَنْ ki, الله Çünki yalnız özünə aid olmayan bir şeyi götürən zülmdür. Yaradılmışlar və onların hökmü Allah'a aittir. Hamısı Allahın mülküdür. Yaradılmışlar onun yaratdıqlarıdır. Dünya evi onun evidir. Yarattıqları isə yaratdıqları ilə nə etdiyinə dair heç kəs heç bir şey soruşa bilməz. Yəni Allahu Əzə vəcəllənin etdikləri şeylərdən heç kəs ona soruşa bilməz. Əksinə Allah soruşandır. Və nə üçün necə suallar verilməz? Heç kimsə Allah hələ yaratdıqları arasında girə bilməz. Yəni bu da bəzən müsəlmanları xata ilə, səhvən işlətdikləri sözdür. Yəni deyirlər ki, Allah bizə zülm edir. Allah falan kəslərə zülm edir və ya dua edəndə deyirlər ki, ya Rabbi falan kəsə zülm et. Görsən ki, müsəlmanlar ə hər hansı bir kafirlər üçün dua edəndə, müsəlmanlara zülm edən kafirlər üçün dua edəndə nə deyirlər? Deyirlər ki, ya Rabbi, onlar müsəlmanlara zülm etdikləri kimi sən də onlara zülm et. Və ya axı ya Rabbi, flan-kans mənə zülm etdiyi kimsəndə ona zülm et. Belə demək nədir? Haramdır, olmaz. Allah höccə ilə zülm vəsfi, zalım vəsfi vermək qətiyan olmaz. Çünki Allah zalım deyil, zülm etməz. Yəni bu caiz deyil. Bunu xata ilə müsəlmanlar edirlər. Yəni bunu ə, düşünmək lazım. Bundan qətiyyətlə çəkinmək lazım. Çünki Allah həzə vəcə ilə dediyim kimi nədir zalım deyil, heç kəsə zülm etməz. Əmüəlifin bu sözü Ə, Übey ibn Kəb radiyallahu anhu nun Allah Resul sallallahu əleyhi və səlləmdən etdiyi hədisdə keçir. Ə, necə ki Allah Resul sallallahu əleyhi və səlləm buyurur ki, əgər Allah səmaların və yerin əhline əzab edərsə, onlara zülm etmədən əzab edər. Əgər rəhəmətsə, onun onlara rəhməti onlara öz əməllərindən daha xeyirli olar. Abu Hatice Abu Davud ibn Mace ibn Hibban rivayet etmişdir. İbn Teymiye rahimehullah bu hədisi şərh edərkən buyurur ki: Əgər əzab baş versəydi, mütləq onlar buna layiq olduğu üçün baş verərdi. Yəni Allah göylərin və yerin əhline hamiyə əzab etsəydi, onlara zülm etmiş sayılmazdı. Onlar bu əzaba layiq olduqları üçün əzab verərdi. Yoxsa heç bir günah olmadan baş verəcəyini göstərmir. Allah həzə vəcə ilə zülm etməyə qadirdir. Ancaq elmi, rəhməti və hikməti gərəyi zülmü tərk etmişdir. Necə ki səhih hədisdə Abu Zərrə rədiyallahu anh-dan gələn hədisdə Allah rəsul sallallahu əleyhi və səlləm buyurdu ki, Qudsi bir hədisdə Allah rə Allah həzə vəcə ilə buyurdu ki, "Yəqulullah ya ibadi inni harramtu zülmə ala nafsihi." Allah həzə vəcə ilə buyurdu ki, "Ey qullarım, mən zülmü öz nəfsimə haram etdim." və cəldətə baynəkum muharraman və onu öz aranızda da sizin aranızda da onu haram etdim fəlatə zalimu bir-binizə zülm etməyin yəni Allahu əzəvəccəllə öz nəfsinə zülmü haram etmişdir Allahın rəhməti əzabından daha nədir daha böyükdür ona görə Allahu əzəvəccəlləni bu vəsildən vəsifləndirmək dua edərkən ya rəbi falan kəsə zülm etmək və yaxud Allah falan kəsələrə zülm etdi demək nədir olmaz haramdır ان شاء الله بنملك الله كفايه لنا سبحانك اللهم بحمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك